Elhamdülillahi Rabbil Alemin ve salatu ve selamu ala eşrefil enbiya ve seyyidil murselin emma ba'd. Rabbi şahli sadri ve yessirli emri ve ahlu lughdeten min lisani yafkahu kavli. Evvela kardeşler, hepinizi Allah'ın selamıyla selamlıyorum. Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. Aleyküm esselam ve rahmetullahi. Ve sonra Allah subhanahu ta'ala'dan bu meclisimizi Allah'ın hayırlı ve bereketli etmesini arzuluyorum. Emma ba'd. Ve toxunmaq istediğim mühüm mövzu 4 mühüm sifat var ki, eğer bu sifat ister fertlerde, ister fertleri bir yere cem eden insanlarda, ister alimlerde, ister avamlarda, ister cahillerde, eğer bu 4 sifat olmasa insanlar parçalana parçalana gedecekler. Yox, eğer insanlar bu 4 sifete sahip olsalar, Allah'ın izniyle ister ailelerde, ister dinin yaşanmasında, ister de hayatın başka sahelerinde insanlarda tecemmat, bir yerde beraberlik, cemaat olacak. Ve hemen 4 sifetin en birincisi tağafuldur. Tağaful Ərəb dilində görməməzdi, bilməməzdi, bəzən eşitməməzdi, yəni bizim dillə desən, bəzən də özünü keyliyə vurmaq. Və İmam Əhməd Rahiməhullah gətirir ki, bütün əxlaq hədislərin incələdiyim, hamısı gəldi nəyin üzərində durdu? Təğafülün üzərində durdu. Və əxlaq 10 yerə bölünür, ondan 9-u təğafüldür. Yəni, bəzən insan qardaşından nəsə eşitəndə reaksiya verməməlidir. Bəzən insan qardaşında nəsə görəndə onu açıb ağartmamaq üçün özünü görməməzliyə vurmalıdır. Və həmçinin Allah Subhanahu Taala təğafül sifəti barəsində buyurur ki, Peyğəmbər sallallahu aleyhi ve sellem barəsində "Arrafa ba'dahu və a'rada an ba'd." Peygamber Allah Subhanahu taala buyurur ki, Peygamber sallallahu aleyhi ve sellem bəzisini elə bir fikir verdi, bəzisindən isə üz döndərdi. Yəni bu ayə nə barəsində deyir? Peygamber sallallahu aleyhi ve sellemin zövcələri arasında ixtilaf düşəndə, yəni bal məsələsində Peygamber sallallahu aleyhi ve sellem zövcələrinin üstünə getmir. Yəni çox vaxt fitnələrin də başı nədir? Bir şeyin çox dərinə getməkdir. Qardaşlar arasında olan problemin görürsən ki, həddən artıq nədir? Çox dərinə getməkdir. Və yaxud ailələrdə olan problemin ana səbəbi nədir? Görürsən ki, çox vaxt bir məsələnin həddən artıq dərinə getməkdir. Ona görə bir şair buyurur ki, heç vaxt kör və lal bir insan bir qövmə başlıq edə bilməz. Amma bəzən özün karlığa, bəzən də körlüğa vurmayan başçı heç vaxt başçı ola bilməz. Yəni, müəyyən yerlər var ki, insan orada nədir? Səbr eləməlidir. Yəni, reaksiya verməməlidir. Və ikinci, ən böyük sifət istər fərdlərə, istər cəmaatlara, cəmaatların bir yerdə olması üçün lazım olan ikinci ən böyük sifət hüsnüzəndir, qardaşlar. Və hüsnüzən çox mühüm bir şeydir. Hələ-hələ fitnələrin, dedikoduların, görürsən, boş-boş sözlərin çoxaldığı bir zamanda. Çünki, ümumən, məsələn, dedikodular, alimlər gətirir ki, insanlar pis zən eləməyə lazım olduğundan həddən çox hazırdırlar. Məsələn, 5 dənə insanın yanında müəyyən, yəni belə 50-nin 50-yə, 50% belə, 50% belə olası bir söhbət elə, insanların görürsən ki, o 5 nəfərdən 4-ü nədir? Pisdən eləyəcək. Ona görə Allah Subhanahu Taala insanın belə xalq olduğu üçün, insanı belə xalq etdiyi üçün onun üçün gözəl şəriət indirir. Və Allah Subhanahu Taala nə buyurur? İçdən yibu kəsirən minəzzan. Zənin çoxsundan çəkinin. Və həmçinin yenə nə buyurur? İnna zənnə lə tuğni minəl haqqı şeyə. Zən heç vaxt insanı, yəni həmişə insanı yanıltır.
Yəni pis yanın dalınca getmək lazım deyil. Əgər qardaşımız və yaxud istər zövcəmiz, istər və yaxud dostumuz hər hansı bir şey elədirsə, biz nə etməliyik? İmkan dairəsində çalışmalıyıq ki, onun barəsində hüsnü zənn eləməyə. Hətta İmam Şafi gətirir ki, qardaşımdan biri xata eləyəndə mən 70-ə yaxın onun üçün üzr axtarardım. Və onu da tapa bilməyəndə deyərdim ki, bəlkə bunun mənə bilməyən bir üzrü var. Amma bugün biz halımıza baxanda hüsnü zənnindən başqa demək olar ki, o bir zənnlərin hamısı var. Və ona görə də görsən ki, qurd almanı hardan yiyir? İçindən. Yavaş-yavaş şeytan qardaşlar arasında soyuqluğa, fitnəyə, fəsada gətirib çıxartır. Və üçüncü, ən böyük insanlara lazım olan sifət təzəbbüddür. Təzəbbüddə eşitdiyi bir şeyi dəqiqləşdirmək. Və bu da çox vaxt fitnəyə səbəb olan ən böyük amillərdən biridir. Və kimsə qardaşından, istər onun barəsində, istər hər hansı bir alim barəsində, istər hər hansı bir fətva barəsində, istər müəyyən məsələ barəsində, yəni o məsələ ki, qıcıq verir, məsələni qaynadır, fitnə, fəsad, parçalanma və s. məsələləri varsa, o məsələləri lazımdır ki, qardaşlar neynəsin? Dəqiqləşdirsin. Aydındır, qardaşlar? İstər nəfsani məsələlərdə olsun, istər dini, əqidəvi, fikir məsələlərdə olsun. Yəni, insan hər eşitdiyi şeyin dalıca getməməlidir. İnsan hər eşitdiyi şeyi danışmamalıdır. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, Kəfə bil mar'i kədibən ən yuhəddisə kullu mə səmiyə. Bir kişiyə deyir, yalan olaraq, elə bir ki, yalancı peçatının vurulması üçün kifayət edər ki, o insan nədir? Hər eşitdiyini danışsın. Hər eşitdiyin danışsın. Ona görə bu çox ağır bir məsələdir. Hər eşitdiyin danışmaq həddən artıq insanı uçuruma yuvarladır. Hələ-hələ özünüz bilirsiniz ki, ümumən məsələn, insanın fitrətində məsələn, şişirtmək var, məsələn, qondarmaq var, öz məzhəbinə dəstək vermək üçün biraz da yalan qoşmaq, biraz da orasını burasını bəzəmək var. Bu sifətdən ancaq və ancaq Allahdan qorxan insanlar istisnadır. Ona görə də hər bir müsəlmana lazımdır ki, eşitdiyi məsələləri neynəsin, qardaşlar, dəqiqləşdirsin. Və dördüncü böyük bir sifət də tarix boyu bütün, demək olar ki, bir çox böyük fitnələrin yatmasına səbəb olan ana sifət də tənəzzüldür. Tənəzzüldə Allah üçün haqqından keçmək. Yəni, Peyğəmbər sallallahu aleyhi ve sellem hədisdə buyurur ki, kim haqqı olaraq münaqişədən geri addım atarsa, Allah subhanahu ta'ala cənnətin ortasında ona iftikər. Və başqa bir hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, kim Allah üçün bir şey tərk eləyərsə, Allah subhanahu ta'ala tərk elədiyindən daha xeyir sana verər. Amma bir şey tərk eləyəndə, və yaxud Allah üçün münaqişədən geri çəkiləndə münaqişə elədiyin adama bunu bildirmək düzgün deyil. Aydındır. Məsələn, və yaxud ona deyəsən ki, sən axmaqsa mən sənə baş qoşmuram. Mən Allah üçün çəkildim. Yəni ki, mən düzəm. Belə dedikcə, məsələ nədir? Sönən deyil. Məsələ daha da qızışacaq. Hədislə nəzərdə tutulan adam odur ki, nəzərdə tutulan məqsəd odur ki, sən orada o insanı qane edəsən ki, o sakit olsun. Və heç vaxtda haqq gizli qalmayıb, həmişə bəlli bir zamanda, bəlli bir məkanda Allah subhanahu ta'ala izni ilə keçdir, həmişə üzə çıxır. Ona görə Əli radiyallahu anhu nə deyir? Buyurur ki, siz insanları deyir, öz insanları sustuğunuz halda dəvət edirsiniz. Əli radiyallahu anh yanındakılar soruşur ki, ya Əli, biz necə onları sustuğunuz halda dəvət edirik? Axı, dəvət dilinin olur, deyir əxlaqınızla. Və ən böyük dəvət də odur. Sən böyük bir insan ol, qabaqda get, bax gör sənin arxandan kimlər gələcək. İnsanlar danışanlara baxmır, insanlar əməl edənlərə baxır. Ümumən çox danışan insanlar həmişə şəriətdə qınanır.
Ve çok danışan insanlar her zaman görürsen ki en bereketsiz insanlar olur. Adı el arasında da bir mesela söz var. Yani eleyen insan demir. Neyse elemek lazımsa gelir edilir. Ona göre ister buna yani yaşadığımız mühit tərəfdən baxsa, istər atalar sözləri tərəfdən baxsa, istər şəriət tərəfdən baxsa, bu dörd sifət özünü hər zaman doğrultur. Kim bu dörd sifətdən özünü məhrum edərsə, hər zaman olsun. Peyğəmbər sallallahu aleyhi ve sellem İmam Həsən barəsində nə buyurur? Hə? İki qovum arasında. Mənim deyir, bu nəvəm iki qovumu islah edəcək. İki qovum arasında elə düşməyəsi kəsəcək. İmam Həsənin elə bir ki, orada yəni bu hədisdə belə səciyyələnməsinin səbəbi nə idi? O öz haqqında nə idi? Vaz keçdi. Ona görə münaqişələrdə də xüsusən haqq haqqından vaz keçənlərlədir. Amma hər bir qaydanın istisnası var. Elə yeri var ki, orada görmək lazımdır. Özü görməməzliyə vurma olmaz. Elə yeri var ki, orada vəziyyətə baxmalısan, dəlillər əsasında zənn eləməlisən və s. Yəni, hər bir qaydanın istisnası var. Amma 90%, bəlkə də 99% demək olar ki, nədir? Qardaşlar, bu sifətlər xeyir-bərəkət sifətləridir. İstər reallığa baxanda, istər çevrəmizə baxanda, istər kitaba baxanda, istər sünnəyə baxanda, kimdə bu dörd sifət yoxsa, elə ki, şeytan onun idarə etmə sistemin alır əlinə. Ona görə bunlar çox mühüm məsələlərdir. İstər ailələrdə, istər yəni dostluqların bərpa olması üçün, istər cəmaatların möhkəm qalması üçün bu həddən artıq mühüm bir şeydir. Ona görə Allah spontanla istəyirəm ki, əvvəla mənə, sonra da ki, sizə bu sifətlərlə sifətlənməyi nəsib eləsin. Amin. Sallallahu aleyhi ve sellem ala nəbiyyina Muhammed və alə əlihi və sahbihi və sellem.